Söz meydanında at oynadan çox olar, hər sözün öz mənası, öz gücü var. Meydan sözü fars mənşəlidir. Mey, içki, dan, yeri, şadlanmaq yeri anlamına gəlir. Azərbaycan dilində düz və geniş sahə, düzənli, genişlik kimi başa düşülür. Geniş frazoloji tərkibə malikdir. İdman termini kimi bir çox yarışların keçirildiyi məkan əsas nöqtə kimi başa düşülür. Biz yalnız hikmətli sözlərlə meydan qurarıq. Sözümüz sözdür.